Cəfər Cabbarlıdan Anı şeiri. Əgər bütün bəşəriyyət ədüv canım ola, ürək süqut eləməz aldığı mətanətdən, ricav-ı xəffə məkan vermərəm gər alimlər, min ildə vəz edələr dəhşət-i qiyamətdən. Pələnglər tuta dövrüm, çəkinmərəm haşa, və ya ki vəd edələr dövləti cahanı mənə, ki bir kəsə baş əyib iczimi bəyan eləyim, əyilmərəm nə ki yer versələr səmanı mənə. Yanımda gər dura cəllad, əlində şəmşiri, ölüm gücü ilə mənə hökm edə, olum təslim. Əyilmərəm yenə haşa, ölüm nədir ki onun, gücü ilə xalqa həqiranə eyləyim təzim. Cahanda yox elə bir qüvvə, baş əyim ona mən. Fəqət nə güclü, zəif bir vücud var yahu, ki hazıram yıxılıb xaki payinə hər gün, öpüm ayağını icz ilə, kimdir o, nədir o? Ana, ana, o adın qarşısında bir qul tək, həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm, bəzmi istirahətdir. Əs, ey külək, bağır, ey bəhri biyaman, ləpələn, atıl cəhana sən, ey ildırım, alış, parla, gürulda, taq-ı səmavi, gürulda, çatla, dağıl. Sən ey günəş, yağışın yağdır, ey bulud, ağla. Bunlar mənə əsər eylərmi? Mütləqa yox, yox. Fəqət ana, o müqəddəs adın qabağında, o, pak bağrına bassın məni, desin lay-lay. Təbəssüm oyadaraq, titrəyən dodağında. Bütün vücudum əsər, ruhum eyləyər pərvaz. Uçar səmalara o, aləmi xəyalətdə. Yatar, ölər bədənim, nitqdən düşər bir söz. Ana, ana, sənə mən rahibəm itayətdə.